Demokratik Qüvvələrin Milli Şurasının Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu mayın 30-da Abşeron rayon məhkəməsinə çağırılıb. Bu barədə Yaqublu özü bildirib. O, güman edir ki, mayın 28-də Bakının Novxanı kəndində Respublika günü münasibəti ilə Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məhəmmədəmin Rəsulzadənin abidəsi önündə bayram mitingi keçirmək üçün toplanan zaman polis tərəfindən saxlanılması ilə bağlı məhkəməyə çağırılıb. Azərbaycanda kommersiya və ya vergi sirri haqqında məlumatlar Hesablama Palatasına da veriləcək. Bununla əlaqədar vergi məcəlləsinə eyni zamanda inzibati xətalar məcəlləsinə dəyişikliklərin edilməsi təklif olunur. Milli Məclisin bugün keçirilən plenar iclasında müzakirəyə çıxarılan dəyişikliklərdə vergi ödəyiciləri haqqında məlumatın verilə biləcəyi orqanların sayı artırılıb. Təkliflərdə Hesablama Palatasının öz vəzifələrinin həyata keçirilməsi məqsədi ilə həmin məlumatların bu qurumada təqdim edilməsi nəzərdə tutulur. İnzibati xətalar məcəlləsinə təklif edilən yeni dəyişikliklərdə isə Hesablama Palatasının öz fəaliyyətini daha da gücləndirilməsi üçün aidiyyatı qurumların inzibati məsuliyyəti gücləndirilib və baş verən xətalara görə cərimələr müəyyən edilib. Bu, inzibati məsuliyyətin olması, həmin orqanların öz üzərlərinə düşən vəzifələri daha məsuliyyətlə icra etməsinə və Hesablama Palatasının fəaliyyətinin gücləndirilməsinə imkan yaradacaq. Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin üzvü, sabiq Daxili İşlər Naziri İskəndər Həmidov mayın 26-da İstanbulda ürəyindən əməliyyat olunub. Sabiq nazirin qardaş ölkəyə gedişindən 10 gün keçir. Gedişindən indiyə qədər onunla əlaqə saxlamaq mümkün olmayıb. Maraqlıdır ki, İskəndər Həmidovun konkret hansı klinikada müalicə və əməliyyat olunduğu barədə də heç bir informasiya verilmir. İskəndər Həmidovun əməliyyat olunması onun ölkəni Azərbaycan Xalq Hərəkatının üzvlərinə qarşı başlayan həbslərə görə tərk etdiyi barədə yayılan fikirlərin isə əsaslı olmadığını təsdiqləmiş oldu. Fransanın Val-d'Oise departamentinin Kergü-Pontoise intibati məhkəməsi Arnovil meri və Qarabağ separatçılarının arasında bağlanan dostluq xartiyasının ləğvi ilə bağlı qərar çıxarıb. Bu qərarla Arnovil merinə qarşı Fransa hökuməti tərəfindən ölkənin regionları ilə əməkdaşlığa dair qanunun pozulması maddəsi ilə ittiham irəli sürülüb. Xatırladaq ki, Fransa Dağlıq Qarabağ münaqişəsi üzrə ATƏT-in Minsk qrupunun üzvüdür. Dostluq xartiyası 2018-ci ilin oktyabrında Arnovil meri Pascal Dol və Azərbaycanın işğal altındakı Xocavənd rayonu şəhər yaşayış məntəqəsindəki separatçıların rəhbəri Muxitar Mangasaryan arasında bağlanmışdı. Bundan sonra Azərbaycan Xarici İşlər Nazirliyi Fransanın Bakıdakı səfirliyinə rəsmi şəkildə etiraz bildirmiş və səfir Xarici İşlər Nazirliyinə çağırılmışdı. Vəkillər kolleqası vəkil Şəhla Hümbətova barəsində intizam icraatına başlayıb. Səbəb, bloger Mehman Hüseynovun işi ilə bağlı penitensiar xidmətin vəkil barədə şikayətidir. İndicə vəkillər kolleqasından zəng vurub dedilər ki, barəmdə intizam icraatı başlayıb. Əsas Mehman Hüseynovun işi ilə bağlı penitensiar xidmətin şikayətidir. İntizam icraatı başlanılması barədə qərarın hansı tarixdə qəbul edildiyini soruşdum. İlhamə xanım cavab vermədi. Dedi, gəlin, burada qərar sizə veriləcək. Dərhal getmək istəyirdim, amma bildirildi ki, işdə deyil, saat 4-5 arası getməliyəm deyə vəkil bildirib. Mehman Hüseynov böhtan iddiamı ilə mühakimə olunub və 2 il həbs cəzasından sonra 2019-cu il martın 2-sində azadlığa çıxıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhə xəttində atəşkəs rejimini kobud sürətdə pozmaqla növbəti dəfə təxribat törədib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. ATƏT-in Minsk qrupunun həmsədrlərinin Respublikamızda səfərdə olduğu bir vaxtda, mayın 30-da səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Omarov Aqil Akifoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin əzizlərinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Azərbaycanlı jurnalist Fuad Abbasovun Bakıya göndərilməsi üçün bilet alınıb. Bu barədə Fuad Abbasovun hüquqlarını Müdafiə Komitəsinin üzvü Azərbaycan Cəmiyyətinin sədri Oqtay Hüseynov bildirib. O deyib ki, bilet 31 may tarixi üçün alınıb. Fuad Abbasovun deportasiya edilməsi ilə bağlı Ximki məhkəməsinin qərarından apellyasiya şikayəti verilib. Bu şikayətlə bağlı məktub sabaha qədər təcridxanaya daxil olmasa, Fuad Abbasov mayın 31-də Bakıya göndəriləcək.